Şu. Bu nedir? Şu. Bu nedir? O da şu. Sen faksiyon işte ne oluyor? Sen ben sen neyse cici değilsen hacı sen. Ben yarın ben yarından alayım. Ben şu beni vur. Valla kırdın. Şu an kırdın ben zaten sensin. Kanka sen şiş veren sen. Ya da bir de... Kanka Deyhan mı ne? Bahası Deyhan ağzı. Bahası kürdü. Bak şu ya. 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 Ne olaydı? Amiye selamlar dostlar. Ben bugün nihayet bir açık havadayım. Bu güzel bulvarımızdayım. Bu zevsen bu manyaklığın videosunu çekmeyden dayı. Elim, ayağım, her yerim dişleri de manyak. Bir güne kaldım. Ona göre istedim bugün çok pozitif, böyle nece diyeyim, gülmeli bir video çekeyim bu manyak videolardan sonra. Bildiğimiz kimi pandemiyle bağlı marşrutlar işlemir. Ancak taksilerin bayramıdır. Ama taksiden istifadə edilir. Ona göre de ben de bugün bu belə deyim, akına koşulacağım ve taksi çağırıp taksi sürücüsünün başına oynatacağım. Ona da elə zülmür eləyəcəm ki maşının içində. O da taksiyə nifrət edib, mənim kimi bir taze elan qoyub gedib qırb asacaqlı damlarda. Dostlar, bir sözlə dostumla bir yerdə oturacaq taksiyə. Dostum gizlincə oradan arxadan çəkiliş eləyəcək. Gizli çəkiliş. Mən də qabağda oturacağam və taksi sürücüsünün başına oynatacağam. Və təbii ki bu videoya ideya mənim özümdən gəlmədi. Bu kommentariyada gördüyünüz kimi mənə bildirdilər, çox xoşuma gəldi. Və mən bu kommentarda bildirilən rəyi çəkməyə qərarına gəldim. Bir sözlə dostlar, taksi sürücüsünü trolluyuruq. Çox maraqlı bir video alınacaq. Odur ki, çox vaxtınızı almayayım, getdik. Və dostlar, mən hazır girirəm Uber'ə. Biz hal-hazırda buradayıq. Götür bunu Pərvin. Park Bulvarın qabağındayıq. Burada da taksilər var yəqin ki. Bunlar hamısı o maşının harada olduğunu göstərir. Nəysə, bir Uber zakaz verəcəm. Ən şanssız sürücü kimdirsə, hal-hazırda o gələcək. Dostlar, taksimiz də artıq gəlir. Ona görə də mən mikrofonu zadını söndürəcəm. Artıq gizli çəkiliş başlayacaq. Bundan o tərəfəsini Pərvin gizlin çəkəcək. Mən də öz telefonumla gizlin çəkməyə çalışacağım sürücünün. Görüm, çəkə bilsəm çəkəcəm, indi bilmirəm. Bir sözlə, taksimiz artıq 2 dəqiqədən sonra burada olacaq. Biz də tez hazırlaşaq. Maşın gəldi, davay, davay. Gizlincə otur, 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 sakitcə otur. Kanka nesi gez geldin ya? Yol propkada olacak. Nedir? Yollar propkada olacak. Ana propka marşrut işlemi propka var indi. Olsun maşın çoktu. Marşrut işlemi maşın çoktu. Maşın çoktu. Şimdi taksan keyfidir de bir dakika. Marşrut yok bir şey yok ha. Öyle normal. Kanka karanlık diye. Harbi niye olursa? Yok hep. Kanka ben karanlıktan korkuyorum ya burada. Karanlıktan korksan şimdi. Bu nedir? Şu. Bu nedir? O da şu. Biraz yavaş bas da. Bu nedir? Biraz yavaş bas. Kanka bu nedir? Değilim kardeş, biraz yavaş bas da onu. Neyi? Klok, burada ne var? Sana dəxli var orada. Elvi çekersen orada elvi niye vursan? Kanka ne olur? Ben şahsım mesela bir şeyim var orada. Ne o zaman açık olacaktı, ne olacak? Yok, bence başka bir şey koymuşam. Orada başka niye koyarsın? Sen işin ne kaka? Sen işin geldiğine yine bak maşın. Yok kaka, bu açık yerdi. Sen buraya niye başka şey koymuyorsun? Ben başka şey buraya hem başka şey istedim. Başka açık koymuyorum, başka şey koymuyorum. Ulan şıkta gidey. Ulan. Ben karnımdan korkuram. Ben uşağı vaxtında karnımdan korkuram. Yatanda da şıkta yatırıyor. Şofi. Oynadma da onu. Yaxşı, onda olay yana yana kalsın. Yana yana. Gaga, stol dekansını işləyir. Yox da işləmir. Öncə kondisiyonsuz maşın olar, gaga işlədi axı mən ha. Qışda kondisiyonu eləyirəm, qaz vurdurmamışam, yayda vurduracam. Başlıqda pişdim ya. Pencere de açanda gaga. Kulağım üşüyür. Kanser koştu, sen cevap bırak kanser koştu. Yoktu da kardeş, ne edeceksen de yoktu da kanser. Neyini edeceksin? Bir dakika. Soyunum. Ama biraz açtı o. Üzüldü say kardeşim, üzüldü say. Burnunu vurdun da arttın da. Üzüldü say, Burad, üzüldü say. Üzüldü say bile, bu biraz sabirsizdir, hövsələsizdir de. Ama neyini sen maşın sürer mi? Sıralandı özünü tırırdı. Özür dilerim.
pist oldu ya. Bu hara koyma kakana. Sen burada gaz solar sen güzel. Sen başın haraptı götür bunu oraya. Niye bir tanesi senin? Niye pas? Yok et. Aa atağım düştü. Sen benim atağım düştü. Yaş koyar ama. Niye sever seni gaga? Eserbileştirici kutu kaynayacaksın, sen de şimdi sen bir kısa başına benzin olmalı. Bırak oldu ya Burak. Yok, da değilim kanser, 50 defa diyeceğim sana. Ondan abi çöneğe de çıkardım, ne karşı? Abi bu akşam, özür dilerim, yakış, bildim bu, bildim. Aynı kaşeng oldu, ne kadar rahat oldu ya. Ha? Bir dakika kürəyimi qaşıdan nə olar? Başqa da. Bir dakika kürəyimi qaşıdan. Bir dakika kürəyimi qaşıdan. Əlim çatmır da. Bir dakika kürəyimi. Əlim çatmır dostun arxana dostun qaşısa. Qaş. Qaqa mənim əlim bəşdir. Onun dırnağı pisdir. Bir dakika kürəyimi qaşıdan sən. Mən maşın sürəm. Sən heç kürəyimi. Mənim dərim pisdir. Qaqa kəsir. Mənim əlim kəsir. Qaqa bunu. Bir dakika kürəyimi qaşıdan. Ha çıxdın üstümə nə varsan maşın sürəm. Ala. Belli yerdə. Kəsir də baba kəsir. Baba. Yaxşı söz getdin. Nə ol bala bir dakika kürəyimi qaşıyacaq usta. Mən soyuq oldu, qoy mən bir dənə köynəyim, geyinim. Sənin işinlə biraz səmimi oldun da. Səmimi sən danıb rəftar elə, mən də səmimi rəftar edeyim. Mən səmimiyəm. Görmürəm, bayaqda oturmuşsan, görmürəm. Qaqa, ışığı söndür da görüb eylər, axı köynəyə geyinirəm. Sən yandırmışam, mən yandırmışam. Mən yandırmışam, sən də dəncə qaşı. Çox diqqətsiz olmaq lazımdır, sənin işinlə yaxşı rəftar edirsən. Sənin işinlə olmasa siz qazanmazsınız. Sənin işindən olması deyəndə sənin işin gəlib başıma çıxmadır mənim, yoxsa necə? Başıma çıxmadır ki, maşında oturdu, iki dəyə işıq yanırdı, ölmədim ki, bir dəyə də magnetofon qoruşdum orada. Boş mu? Niyə bu köynəmi giyinir? Valla biraz əlbət ki, yaxşı elə, buna hərəkətdir, valla. Niyinir əmi köynə giyinir? Köynə elə də, yaxşılıq elə də. Giyinir, mən eləyəmirəm də, mən... Qırmızıdır da, nə olacaq? Nə qırmızı, görmürsən, yaşıldım geyinir. Qaqola aşıq yandırım. Cinnim də çönəyola aşıq yandırım. Qaqa... Eş qırma da, qırma. Mən də vərdiş deyim, mən evdə 2 dəfə, 3 dəfə yandırım, sonra mən də uşaqlıqdan vərdiş qalım. Mənimlə o 3 dəfə yandırım yanında işıqlar xarab olur. Üzürlü sən, qaqa. Qaqa, bu nədir ki? Skors. Bu, neyini sən ki bunu? Keçirdirsən, maşın gedir. Hara kesildi sən? Ola mənə keçirdin. Niyə kesmir qaqa bu? Qaqa, nə inirsən, nə maşın sürürəm, qaqa sən nə inirsən? Keçirdirsən, keçirdirəm ki, maşın kessin də. Qaqa, nəzələyən sənə sən, hə? Maşın gedən yerdə skor sənə atan, hə? Bir az yavaş et, sən görüşürəm. Qaqa, bu nədə, tuxudur? Hə, tuxudur. Olar vurun. Hə. Qaqa, vurursan tuxu. Gələ vur. Ah, bomba iyi var amma, hə, Pərmi? Hə, sağ ol, sağ ol. Sağ ol, qaqa, Allah canmısınız. Bir az da maşını da vuraq da. Yox, maşına vurma, maşına. Sənə vurma, qaqa. Yox, vurma, vurma, qaqa, sifətimə niyə vurursan? Tuxud da, qaqa. Tuxud sifətə vurma. Qaqa. Darıxdım, yolumuz da uzaq, sigetin yoxdur. Var, var. Həm, bir çəkim. Ola kişini çəkim. Çəkim. Şimdi nə çəkirsən, ola qaqa? Çəkim. İki nənəsi də mənə verəndə. Bizdə qaqa bir fərqlədir, biz sigədə 2-2 çəkir, yəbə özümüz asıl deyil. Qaqa, ola birlə qulağımın dibinə qoyum. Neyəsə, xəstə sənsən? Sən başın xarab olma, neyəsə, sıqiyyət üstümə nəyə fikirləyirsən? Belə işlər necədir taksidə, hə? Ha, üzümə nəyə sıqiyyətir? Söhbət eləm də, bəla gələm. Ha, söhbət eləsən, o anda çək sıqiyyəti. Belə, belə fikirləyir. Qaqam, bu belə çəkir də, baxıb çəkir. Qaqa, istəyirəm taksid işləyim, elə mənim. Sən məzələyəsən, gicliyirsən, ha, gəlsən. Bura, bir dəyə sıqiyyət verməsən, burnundan gətdi, ne sənə? Pəncərə açıq, pəncərdən çölə... Nə dər sigeyi çəkirəm də, aa, öldü, sən sigeyi çəkməmsən? Çəkirəm, mən belə çəkməmsən. Nə dər, eyni tüsüddə mənim cəhərim, mənim cəhərimdən artıq. Mənim üstümə nəyə vurur? Gəl, zəng eləməliyəm. Telefonumu bir dənə verə bilərsən mənə. Kontrol.
kontrolün yoxdur. Yalancının. Ama ne söhbət etsin, ey mənim? Yok, senin kontrolün yoxdur. Yok, yok. Yalancının. Ama sen ne söhbət etsin, ey mənim? Yok, bir tane telefon da ver. Yalancının nədir? Ha, xəstəsən? Qaqa, bir tane zəng eləyim. Ama sen xəstəsən, yoxdur deyelim, deməli yoxdur. Yok, xəstə. Kötü nə deyir, ha? Xəstə yığılır, ne olur? Bir tane bir xəstəm var, bir tane yığılır. Ha, yoxdur da kontrol. Qaqa, gör nə deyirəm? Xəstənin xətrinə. Aa, yoxdur da, xəstənin xətri bildirmə, yoxdur, kontur yoxdur. Bəlkə görə edirəm, bəlkə o öləcək, axırıncı səsimi eşitsin, bir dəqiqə qəbəyə yıxımda, nə olur? Başvadın hələ. Qaq, kodu gördüyünüz zərf idi. Hə, zərf. Qaqa, necəsən? Neynirsən? Nə var, nə yox? Haradasan? Alaşıya, bol şey at, qaqa, bol şey. Aa, dünən, dünən, mən Portugaliyadan Azərbaycan oynayanda bol şey atmışdım, mən işe gəldi. Qaqa, sən indi bol şey at. Hə. Söndür telefonu. Bir dəqiqə, telefonu. Abi, sən deyirsən xəstə yığıram, sən götürmə. Qaşımda xəstədir, bu da bir şey xəstədir. Şok deyirsən, nə deyirsən? Futbol xəstəsidir, qaqa, fərqi nədir? Futbol xəstə var, ölür. Qaqa, xəstə xəstədir, futbol xəstəsidir, qaqa. Qaqa, sən deyirsən ölü. Öldü qaqa, qaqa, şot atın, ölü. Qaqa, boşa, boşa, boşa. Söndür telefonu, kontrolmazdır. Nə hərəkətlə görürsən, sən telefonu ver, xəstə yığıram. Mən xəstə də qaqa, fərqi nədir? Sonra yığırsan ki, sən cavab şok xəstəsi də o, şok xəstəsi. Adi isə ölür, məzələn sənsən. Yaxınlaşır da, mehribansılıq olsun da, əsəbi. Skorsda gələ, öldün. Mehribansılıq olsun da, qardaşlar. Qaqa, mən siqaret alıcam var, onu söndür də başvurdun hər. Bayaq necə çəkirdin siqaret? Qaqa, mən özüm çəkəndə problem yoxdur. Başqası çəkir, mən yaramı çəkəndə alıcam tutur. Nə çək? Gönə, deyirəm qaqa, onu söndür də nə olur? Qaqa, siqaret, bayaqdan siqaret çəkmirsən sən maşında. Bildim, sən ciyərvin tüsküsünə alıcam var. Mən ciyərimin tüsküsünə alıcam var, düş maşında. Ne? Maşınla düşün. Belə ki, babşeyim sənin de var. Düş maşında. Mən? Allah hər. Qaqa. Düşmürəm. Mən bağlı. Satışatda bu neydi ya? Səbirəm yoxdur. Düşmə niyə belə qafda gedir? Yığadan ne bir şey qoyacam? Qaqa. Kimə versən? Yazıcam texniki dəstəyəcəm. Düş maşında. Allah maşından. Qaqam, qurban olum saxla. Onun biraz psixoloji. Malcə zadalı. Görüm sən hərəkətin. Sən qızı kəsərəm sənə. Onun hərəkətin görürsən. Sən səbirli ol, çatdayıq. O elə. Başım xarab olub indi buradan. Malcə alır, qadan. Malcə alır. Ay, bir işdir ala. Bu nə hərəkətdir? Ya mənim ortası qoyub gəlsən. Normal danışın maşında. Normal danış maşında. Ayaqqabımı geyinib qoyub gəlsən mənim orada. Sən paşında, yaxşı mehribə. Mən qaşı yığacam postalıma, sənin məcrə qoyacaqlar. Gəl kimə yığırsan yığ. Biraz səbirli ol da qəqəm, hamı, bu gün 3-4 dəyə taksiyə oturmuşuq, hamısı bizimlə yaxşı danışdı, səmimi oldu, səbirli oldu. Səmimi danışın, mənə səmimi danışın. Bura nədir? Bura ne girsən qəqəm? Ne girsən ki, zəpraf gəl? Yanacaq buradan. Güya sənə pul yoxdur, kartla vurursan. Eşşək kimi pul qazanırsan. Ebrə pulun var, güya pul yoxdur, kartla vurursan. Yaxşı eləm, sənə dəxli var. İndi niyə deyandı, nə qaqa? Tuvalətə dəyəm canım. Hara? Tuvalətə dəyəm. Tuvalətə? İşin ağırdı, yüngül. Yüngül. Nəsə dəqiqə gələrsən? 2-3 dəqiqə gələrəm. Gör, mənə dəqiqə qaçdı, nəsə dəqiqə gələrsən? Bəs gələrəm, nə deyiləm, nə səhbət etsin? Mən birində nəsə dəqiqə tuvalətdə qalacaqsan, nə qaqa? 5 dəqiqə gələrəm, ha? Mən deyirsən, yüngülsən, nə? 1-5 dəqiqə yüngül. Hara gəlsən, gəl. Pərin, düşü də axı bu. Yo, çək, çək, çək. Çək, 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 dayanma. Mənə bax. Düşüb. Gedib tuvalətə, gəl bu maşının o var ya, çıraq arada. Çıraq? Gəl, niyə gəl? Gələk, hə. Sarmaz gələk. Gələk, hə. Yürəyə gələk, hə.
Sen korkun ama ha. Ufak da var. Oraya maçın tırak arada. Yani tesevvül eder şimdi. O yüzden oyun yerine koy. Gittik. Oy ya. Ve bak benzerini atarsan 10 reaksiyasını seçersen. Yakşı. Benzerini atıp 10 reaksiyasını seçersen. Ha. Haldın gelir güya. Gelene gider gözden. Hı. Haldın gelecek. Ha bak. Ama öyle çek ki kameranı görmesin ha yaxşı. Gizlincə bir de onun reaksiyasını okay, çek. Doğru. Al çıkır, sana çıkır. Geldi. Ha kaka. Kaka dayan mı ne bu hasta dayan al hasta. Hasta. Asırımız var. Hasta turumuz asıldı. Şey, siz de. Telaşlı. Hemen zapraklardan çıkıyorum. Ne olacak zapraklardan çıkıyorum? Ne olacak kaka? Ne olacak zapraklardan çıkıyorum? Olur. Kaka yokluyordum ya sen. Kaka sen bir yaktın nasıl elime bakıp öğren. Bir yaktın bakıp öğrenmiştim. Onu yokluyordum ya kaka. Ne olur ben senin maşını okuyordum. Bura nerede? Bura getadı. Bura ne bileyim Amerika'da ben senin maşını okuyordum. Kaka şunu ne dedin? Ağa düş aşağı. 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 Düş. Apar mənə düşüb evimə çıxıb gedirəm mən sənin maşınıma zavaq. Nə olur bala? Götürüm səni. Nə görün sənin başını onu niyə qarasın görə? Get nə bilirsən. Qaç sür mənim dostlarım orada məni gözləyirsiniz. Sən dostlarımı da söydürəsən də gözümü də. Ay niyə bir şey işləyirsən? Direkt bax sən evə baxdım özü demədim bax öyrən. Baxdım öyrəndim də. Bax öyrəndiyəndə də oturub maşını qaçır. Çıx xəstəsən sən. Qaç 10 manat artıq verəcəm. Ha sən ağzımı açdır rey mənim. 20 manat artıq verəcəm. Sənin pulun adına lazım deyil. Sporda attım mən. Nədir bura getaz attın sənə maşını oğurayım yoxluyordum da. Ama elə maşın yoxdur. Nədir skorumuz bilmirsən, skorus bilmirsən. Pulu ilə deyil pulu verəcəm də qaqa. Maşındır qaqa xarab edəcəm, vuracam təhsil alıb verəcəm. Qaş mənim dədəm böyük biznesmen. Mənim dədəmin otelləri var. Qaqa. Yekə xanalarından bilmirəm. Mənim dədəmin otelləri var, gəmiləri var. Mən sənə Murat, mən pislik qaqa şimdi yokluyordum da diyorum neyse cedir cedimi sen ne diyor koymuşsan size böyle cummuşsan şunu taktın ne taktın ne de oklu Allah elbi bir çek oyna la nenevin oklusu Allah elbi bir çek diyorum sen gündüz maçta atsın de ceza da versen nenen ona şey sana dəxli var xəmir ne yapayım açır oklu koyma okun adam döyürler çatır ha öyle bir damızı kalab kaç git çatır ama başısı deyə o plakatdan alın sağa kaç deyə ama bu villada kalır. Sən bu ağlın olsaydı qarşı indiyə yaşadacaqdım. Deyib sənin qarajda minə Lamborghini açaram edin. Bizimki şerlər nasıl? Sizdə oyray yoxdur, siz var bunlarda. Deyib villan qabağında saxla. Buradır. Hər qaqaş. Gör qabın darvazasına bax. Tek villamın darvazasıdır. Sen de böyle ne gidilir yolculuğu. Bak. Olma. Olma. Bir saatte sürdürürsen şehirde. Nece olma. Hele kakaş. Ha, bu nerede puldu? Kaka bu 100 grivindir. Bu 17 manat edir. Al. Grivini neyin? Məzələyə sənsən. Yox, qıdalayarsan da qaqa. Ama mən milli manat qaqa, məzələyə sənsən. Qaqa, mən səzmağım, mənə imkanlı uşağım. Mən indi gəlmişəm Avropada, mənə üstündə manat yoxdur. Allah götür, mən ödənişmə elə, normal Azərbaycan pulunu ödənişmə elə. Qaqa, yaxşı, sənə çaya boyda verirəm. Al. Burada da 10 grivin, 3 grivin də var. Al.
100 grivin gaga. Valla götür grivin ben Azerba 10 manat mı? Gaga 100 grivin. Babat buldu. Google'a bak. Ah. Ama ben lazım değil. Ben millik gaga, bu Azerba'dan buldum. Gaga al sen bir de rubul da ver. Al rubul da ver. Görün de bir de şeydi. Bu İran şeydi puldu. Afganistan puldu. Al. Valla ben hiç bir pul lazım değil. Gaga burada 30 manat. Azerbaycan pul mu ver aşçı. Gaga ben ne düşmüşüm? Nasıl ama ortada? Ama dehli var. Nereden düşmüşsün ha? Rubul. Ala burada 10 Afganistan pulu. Bir de çev kartı. Ala bir sen de var. Gözde, gözde, gözde. Ya düş. Hadi hadi çık. Çıkam kaldı kardeş. Çıkam. Çıkam. Hadi çıkam ya. Hadi çıkam. Yaman oldu ha. Kapı da attı yere. Dostlar, ümit edirəm bu videodan sonra taksi sürücüləri məndən incimeyəcək. Bu sadəcə bir prank idi, zarafat idi. İndi taksi şoförünün növbəsində qalıb məndə. Ona zəng eləyib deyəcəm bunun bir zarafat olduğunu. Qaqam, üzvüm. Sizlə kamerazı qalmaq eləyib. Mən sürücü zarafatına, sürücümüzə bunun zarafat olduğunu bildirəndən sonra sürücü sağ olsun. Kaç adın necə oldu? Orkan. Orkan. Kamera zarafat oldu. Mənim adım Roşan, kanalım Roş Life'dır. İnşallah. Bilmiyorum YouTube'a girirsen yoksa girmirsen. Bilmiyorum vaxtın olur. Gagam öyle bir yuxuda diye. Gagam böyle klientiniz olmuştu izleyen hekimi. Bir defa olup o da ki sizden vəziyyəti pis olurdu. Öz aləmini. Öz aləmini olur. Bizi çekiliş eləmişdi arkadan. GoPro ile. Allah sənin canıma değməsin. 10 manat yazmışdı da, sən bir de 50 manat verirəm, yəqin ki bu az da olsa sən elədiyimiz bu zarafatın qarşılığında bir əziyyət və halanla buyur mənim qardaşım. Allah sənin canını sağ eləsin. Dostlar, ümid edirəm videomu bəyəndiniz, taksi şoförləri məndən inciməsin, bu bir kamera zarafatı idi. Biraz pozitiv olmağa çalışdıq. Orxan, çox sağ ol mənim qardaşım. Dostlar, kanalıma like qoymağı, abunə olmağı və koment atmağı unutmayın. Bu cür videoların devamını istəyirsinizsə bunu kommentariyada yazın, devamını çəkərim. Sağ olun.